İnne elhamdülillah nahmeduhu ve nestaînuhu ve nestağfiruh ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti a'mâlinâ men yehdihillahu fela mudille leh ve men yudlil fela hâdiye leh ve eşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlüh sallallahu aleyhi ve ala alihi ve sahbihi ve selleme teslimen kethiren ila yevmiddin. Amma ba'd. Yine meşhur alimlerden olan Ebu İsa et-Tirmizi'nin bu güzel kitabının Şemail-i Nebi adlı kitabının şerhine devam edeyim. 40. fesli, yani Peygamber sallallahu aleyhi ve sellemin ibadetine ait olan bu fesilin hadislerini şerh edeceği 280. hadis Abdullah ibn Şakik rahimahullah demiştir. Mən Ayşe'den Resulullah sallallahu aleyhi ve sellemin nafile namazı barədə soruşdum. Dedi, Resulullah sallallahu aleyhi ve sellem gecələr bəzən ayaq üstə uzun uzadı, bəzən də oturulu halda uzun uzadı namaz qılardı. Namazını ayaq üstə qıldığı zaman rükunu da, səcdəni də ayaq üstə edər, oturulu halda qıldığı zaman isə rükü və səcdəni oturulu halda edərdi. Bu hədisi Müslim, Abu Davud, Nəsai, Tirmizi və Əhməd rəvayət etmişdir. Bu rəvayətin zahiri əvvəlki rəvayətə zid görünsə də, bu hədislərin izahına nəzər saldıqda onların nə mənada olduğu aydın olur. İbn Həcər rahimehullah bu hədisləri izah edərkən demişdir. Bunu Peyğəmbər sallallahu aleyhi ve sellem yaşa dolmazdan əvvəl etmişdir. İbn Həcərin sözü burada bitir. Yəni yaşa dolana dək yorulduqda və ya xəstələndikdə gecə namazlarını oturulu halda qılar, rükunu və səcdəni etməzdən əvvəl ayağa qalxardı və bunları ayaq üstə yerinə yetirər. Yaşa dolduqdan sonra isə rükunu da, səcdəni də oturulu vəziyyətdə yerinə yetirərdi. Yeri gəlmişkən qeyd edək ki, oturulu halda namaz qılan kəs, ayaq üstə qıldığı namazın yarısı qədər savab qazanır. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Oturulu halda namaz qılan kəs, ayaq üstə namaz qılan kimsənin qazandığı savabın yarısı qədər savab qazanır. Hədisi İbn-i Macə rəvayət etmiş və Şeyx Albani Səhih Əl-Cəmə əsərində onun ötəbər olduğunu bildirmişdir. Lakin bunun Peyğəmbər sallallahu aleyhi və səlləmə heç bir aidiyyəti yoxdur. Belə ki, o, istənilən halda qıldığı namaza görə savabını tam olaraq qazanardı. Bu xüsusda rəvayət edilmiş hədistə Abdullah ibn Amr ibn Əl-As radiyallahu anhümə demişdir. Bir dəfə mən Rasulullah sallallahu aleyhi və sələmin yanına gəldim və onun oturulu halda namaz qıldığını gördüm. Namazı bitirdikdən sonra mən ona yaxınlaşıb, əlimi onun başına qoydum. Rasulullah sallallahu aleyhi və sələm məndən, sənə nə olub, ey Abdullah ibn Amr, deyə soruşdu. Dedim, mənə demişdilər ki, sən oturulu halda namaz qılan kəs, ayaq üstə namaz qılan kimsənin qazandığı savabın yarısı qədər savab qazanar demişsən. Ancaq özün oturulu halda namaz qılırsan. Onda Rasulullah sallallahu aleyhi ve sellem belə buyurdu. Elədir. Lakin mən sizlərdən heç biriniz kimi deyiləm. Hədisi Müslim rəvayət edib. 281-ci hədis. Peyğəmbər sallallahu aleyhi və sələmin zövcəsi Həfsə radiyallahu anhə demişdir. Rasulullah sallallahu aleyhi və səlləm nafilə namazını oturulu qılar və oxuduğu surəni aramla oxuyub o qədər uzadardı ki, hətta ayələrinin sayına görə ondan daha uzun olan surədən uzun olardı. Bu hədisi Müslim, Nəsai, Tirmizi və Əhməd rəvayət etmişdir. Burada nafilə deyildikdə gecə namazları nəzərdə tutulur. Həfsə, hədisin ravisi isə məhşur sahabədir.
Həfsə bint Ömər ibn Xattab Ədəviyyə radiyallahu anhə. Peyğəmbər sallallahu aleyhi və səlləmin həm zövcəsi, həm də möminlərin anasıdır. Başqa rəvayətdə Həfsə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin nə vaxtdan oturulu namaz qılmağa başladığını xəbər verib demişdir. Mən Rasulullah sallallahu aleyhi və səlləmin nafilə namazını oturulu qıldığını görməmişdim. Nəhayət o, vəfatına bir il qalmış nafilə namazını oturulu halda qılmağa başladı. Rasulullah sallallahu aleyhi və səlləm oxuduğu surəni aramla oxuyub, o qədər uzadardı ki, hətta ayələrinin sayına görə ondan daha uzun olan surədən uzun olardı. Hədisi Müslim rəvayət edib. 282-ci hədis. Əbu Sələmə İbn Abdurrahman rəvayət edir ki, Ayşə ona Peyğəmbər sallallahu aleyhi və səlləmin gecə namazı barədə xəbər verib demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm ölüm qabağı yatağa düşdüyü zaman namazlarını çox vaxt oturulu halda qılardı. Əvvəlki hədisi bu hədis izah edir. Bu hədisi Müslim, Nəsai və Əhməd rəvayət etmişdir. 283-cü hədis. İbn-i Umar radiyallahu anhıma demişdir. Mən Peyğəmbər sallallahu aleyhi və səlləmlə birlikdə zöhürdən həm əvvəl, həm də sonra iki rükət, ha belə məğrib və işə namazlarından sonra onun evində iki rükət namaz qıldım. Bu hədisi Tirmizi, Əhməd rəvayət etmiş və Muhammed Nasirəddin Albani Muxtəsər-i Şəmail əsərində onun səhih olduğunu demişdir. Əvvəla qeyd edək ki, artıq bu hədisdən o tərəfə Peyğəmbər sallallahu aleyhi və səlləmin gündüz qıldığı nafilə namazları barədə də xəbər verilir. Sonra burada sahabə birlikdə dedikdə bu namazları cəmaat olaraq deyil, sadəcə bir vaxtda və bir məkanda qıldığını və ya sadəcə Peyğəmbər sallallahu aleyhi və səlləmin bu namazları qıldığını gördüyünü qəsd edir. Belə ki, sahabələr bu nafilələri fərdi şəkildə qılardılar. İbn-i Umar radiyallahu anhıma bu hədisdə sübh namazının iki rükət sünnəsini qeyd etməsə də, növbəti hədislərdə o, Peyğəmbər sallallahu aleyhi və səlləmin sübh namazından əvvəl də iki rükət nafilə namazı qıldığını xəbər verir. Buxarinin rəvayətində İbn-i Umar radiyallahu anhıma bu fəsildəki hədisin tamamında demişdir. Cümə namazından sonra isə məsciddən çıxıb gedənə də heç namaz qılmaz, ancaq evində iki rükət namaz qılardı. Bu hədislərdən aydın olur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm adi günlərdə davamlı şəkildə 10 rükət nafilə namazı qılardı. Bu namazlara ratibə namazları da deyilir və bu namazlar təkid olunmuş sünnə hesab edilir. Digər bir hədisdə isə Ayşə radiyallahu anhə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm zöhürdən əvvəl qıldığı 4 rükət və sübhdən əvvəl qıldığı 2 rükət nafilə namazlarını heç vaxt buraxmazdı. Bu hədisi Buxari rəvayət edir. Bu iki hədis zahirən ziddiyyətli görünsə də, onların izahlarına nəzər saldıqda aralarında heç bir ziddiyyət olmadığı aydın olur. İbn-i Həcər rahiməhullah bu iki hədisi cəm edib demişdir. Bu sahabələrdən hər biri öz gördüyünü rəvayət etmişdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm zöhürdən əvvəl qıldığı nafilə namazını bəzən 4 rükət, bəzən də 2 rükət qılardı. Necə ki, cümə namazından sonra qıldığı namazı məsciddə qıldığı təqdirdə onu 4 rükət qılar, yox əgər gedib evində qılardısa, onda onu 2 rükət qılardı. İbn-i Həcərin sözü burada tamamlanır. Bu hədis dəlildir ki, nafilə namazlarının bəzisini evdə, bəzisini də məsciddə qılmaq caizdir. Lakin nafilə namazını evdə qılmaq əfzəldir. Bunun əfzəlliyinə dəlalət edən hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Fərz namazlarından başqa ən fəzilətli namaz adamın öz evində qıldığı namazdır.
Hədisi Buxari rivayet edir. Digər hədisdə isə o belə buyurmuşdur. Kişinin öz evində qıldığı nafilə namazın cəmaatın onu görə biləcəyi bir yerdə qıldığı namazdan üstünlüyü cəmaat namazının fərdi qılınan namazdan olan üstünlüyü kimidir. Hədisi Tabarani Mu'cəmül Kəbir əsərində rivayet edir. Şeyx Albani Sahih-ül Cəmi əsərində onu təsdiq edib. Başqa bir hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Namazlarınızın bir qismini öz evlərinizdə qılın. Onları qəbristanlığa çevirməyin. Bu hədisi də Buxari rivayet edib. Nafilə namazını evdə qılmağın hikməti isə riyadan uzaq olmaq və habelə ev əhlini namaz qılmağa təşviq etməkdir. Yeganə namaz nafilə namazıdır ki, istisna edilir, təravih namazı. Cəmaatla məsciddə qılmaq daha münasibdir. 284-cü hədis. İbn Ömər radiyallahu anhuma demişdir. Həfsə mənə rəvayət etmişdir ki, dan yeri söküləndə və müəzzin sübh namazı üçün azan verib qurtaranda Rasulullah sallallahu aleyhi ve sellem 2 rükət namaz qılardı. Əyyub demişdir. Deyəsən, 2 xəfif demək istəmişdir. Bu hədisi Buxari, Müslim, Tirmizi, Nəsai, İbn Macə və Əhməd rivayet etmişdir. Əyyub hədisi nəql edən ravilərdən biridir. Əyyub rahimehullah burada deyəsən deyir. Lakin bu fikir Buxarinin səhihində öz təsdiqini tapmışdır. Həmin hədisdə Həfsə radiyallahu anha demişdir. Müəzzin sübh namazı üçün azan verib qurtaranda və artıq dan yeri söküləndə Peyğəmbər sallallahu aleyhi və səlləm iqamədən əvvəl 2 xəfif rükətli namaz qılardı. Burada İbn Ömər radiyallahu anhuma bu 2 rükəti Həfsə radiyallahu anhadan öyrəndiyini xəbər verir. Demək, Peyğəmbər sallallahu aleyhi və səlləm bu namazı da evində qılmış və İbn Ömər radiyallahu anhuma onun həmin namazı nə vaxt qıldığını ancaq öz bacısı Həfsədən öyrənmişdir. Bu 2 rükət nafilə namazını həm xəfif qılmaq, həm də birinci rükətində Əl-Kəfirun, ikinci rükətində isə Əl-İxlas surələrini oxumaq sünnə hesab edilir. Bu 2 rükətin nə dərəcədə fəzilətli olduğuna dair rəvayət edilmiş hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Sübh namazından əvvəl qılınan 2 rükət nafilə namazı dünya və onun içindəkilərindən xeyirlidir. Hədisi Müslim rəvayət edir. Həmçinin bu namazın fəzilətinə dair rəvayət edilmiş qüdsü hədisdə uca Allah buyurur. Ey Adəm oğlu, gündüzün əvvəlində 4 rükət namaz qıl, axırında başına gələ biləcək bəlalardan səni qoruyum. Hədisi Tirmizi Sünən əsərində rəvayət edir. Şeyx Albani rahimehullah Mişkatül Məsabih və Sahih-ül Cəmi əsərlərində təsdiq edir. İbn Teymiyyə, Mənavi və digər alimlər, Allah onların hamısına rəhmət eləsin, bu 4 rükətin sübh namazı və onun sünnəti olduğunu demişlər. 285-ci hədis. İbn Ömər radiyallahu anhuma demişdir. Mən Rasulullah sallallahu aleyhi və səlləmin 8 rükət nafilə namazı qıldığını yadda saxlamışam. Zöhrdən həm əvvəl, həm də sonra 2 rükət, Məğribdən sonra 2 rükət və İşadan sonra 2 rükət. İbn Ömər dedi, Həfsə mənə sübhün 2 rükət sünnəti barədə xəbər vermişdir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin bu namazı qıldığını görməmişəm. Muhammed Nasirəddin Albani Muxtasar-ı Şəmail əsərində bu hədisin səhih olduğunu demişdir. Burada İbn Ömər radiyallahu anhuma demək istəyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu 2 rükəti evində qıldığından o öz gözü ilə Peyğəmbər sallallahu aleyhi və səlləmin bu namazı qıldığını görməmişdir. 286-cı hədis. Abdullah ibn Şəqiq demişdir. Mən Ayşədən Peyğəmbər sallallahu aleyhi və səlləmin nafilə namazı barədə soruşdum.
Dedi, Peyğəmbər sallallahu aleyhi ve sellem zöhürdən həm əvvəl, həm də sonra 2 rükət. Ha belə məğribdən sonra 2 rükət. İşadan sonra 2 rükət və fəcirdən əvvəl 2 rükət namaz qılardı. Bu hədisi Tirmizi rəvayət etmiş və Muhammed Nasirəddin Albani Muxtəsəri Şəmail əsərində onun səhih olduğunu demişdir. Digər rəvayətlərdə Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin zöhürdən əvvəl 4 rükət nafilə namaz qıldığını demişdir. 283-cü hədisi izah edərkən qeyd etdi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm zöhürdən əvvəl qıldığı nafilə namazını bəzən 4 rükət, bəzən də 2 rükət qılardı. Necə ki, cümə namazından sonra qıldığı namazı məsciddə qıldığı təqdirdə onu 4 rükət qılar, yox, əgər gedib evində qılardısa, onda onu 2 rükət qılardı. Gün ərzində 12 rükət nafilə namazı qılmağın fəziləti barədə rəvayət edilmiş hədistə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi Ummu Həbibə radiyallahu anhə demişdir. Mən Rasulullah sallallahu aleyhi və səlləmin belə buyurduğunu eşitmişəm. Fərz namazlarından əlavə gündəlik olaraq 12 rükət nafilə namazı qılan elə bir müsəlman bəndə yoxdur ki, Allah onun üçün cənnətdə bir ev bina etmiş olmasın. Davamına diqqətlə qulaq asın, qardaşlar. Diqqətlə. Ummu Həbibə radiyallahu anhə dedi, bu sözü eşitdiyim gündən bəri mən bu namazları buraxmamışam. Hədisin ravisi Amr ibn Avs dedi, bu sözü eşitdiyim gündən bəri mən bu namazları buraxmamışam. Hədisi Amr'dan eşitmiş Nomən eyni sözü demişdir. Bu sözü eşitdiyim gündən bəri mən bu namazları buraxmamışam. Hədisi Müslim rəvayət edib. Bu da sələflərin Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünə necə ehtiramla yanaşdığına və onu eşidən kimi dərhal yerinə yetirmələrinə, özü də davamlı olaraq yerinə yetirilmələrinə dəlalət edir. İndikilər hədisi eşitdikdə əvvəlcə imanı qalxır, eşitdiyi hədisə bir müddət əməl edir, sonra iman zəifləyir, o əməldən uzaq olur. O vaxt ki, insanlar isə hədisə əməl etdiyi gündən ölənə dək çalışırdılar ki, sünnəni davamlı olaraq yerinə yetirsinlər. Hədisdə fəcr deyildikdə sübh namazı nəzərdə tutulur. Sübh namazından əvvəl Peyğəmbər sallallahu aleyhi və səlləm evində 2 rükət nafilə namazı qılardı. Nəhayət bu fəsilin sonuncu hədisi, 287-ci hədis. Asim ibn Damra demişdir. Biz Əli ibn Əbi Talibdən Peyğəmbər sallallahu aleyhi və səlləmin gündüz qıldığı nafilə namazları barədə soruşduq. O dedi, düzü sizin bu namazları yerinə yetirməyə gücünüz yetməyəcək. Biz dedik, sən de, bizlərdən kimin bu namazları qılmağa gücü yetərsə qılacaq. O dedi, Peyğəmbər sallallahu aleyhi və səlləm günəş şərqdən doğduqdan sonra əsr çağı gün batan istiqamətindəki yüksəklikdəki bir yüksəklikdə olduğu zaman 2 rükət namaz qılardı. Sonra şərqdən günəş yüksəlib günorta üstü zenitə yaxınlaşdığı zaman 4 rükət namaz qılardı. Zöhürdən əvvəl 4 rükət, sonra isə 2 rükət. Həmsinin əsrdən əvvəl də 4 rükət namaz qılar və bu 4 rükətləyin hər bir 2 rükətini Allaha mütü olan mələklərə və peyğəmbərlərə, ha belə onların yolunu tutub gedən möminlərə və müsəlmanlara salam verməklə digərindən ayırardı. Bu hədisin əsahi Tirmizi Əhməd rəvayət etmiş və Muhammed Nasirəddin Albani Muxtəsəri Şəmail əsərində onun Həsən olduğunu demişdir. Əli radiyallahu anh burada tabiinlərə düzü sizin bu namazları yerinə yetirməyə gücünüz yetməyəcək deyir. Burada sahabə onların bu namazları davamiyyətli şəkildə yerinə yetirə bilməyəcəklərini qəsd edir.
Sahabə sanki görürdü ki, bir çox müsəlmanlar hansısa bir əməli etdikdə onu davamiyyətli şəkildə etmirlər. Hələ o dövrdə. Gör, 15 əsr üstündən keçəndən sonra müsəlmanlar nə cür zəifləyib və bu sünnələrə nə cür əməl edirlər. Sonra o, hədisdə, günəş şərqdən doğduqdan sonra əsr çağı günbatan istiqamətindəki yüksəklikdəki bir yüksəklikdə olduğu zaman deyir. Söhbət ixtiyarı vaxtda qılınan duha namazından gedir. Günəş üfüqdən təxminən bir nizə hündürlüyündə yüksəldikdən sonra bu namazı qılmaq caizdir. Öz ixtiyarındadır. Həmin vaxtda ərəbcə işraq deyilir. Sonra sahabə yenə şərqdən günəş yüksəlib günorta üstü zenitə yaxınlaşdığı zaman deyir. Yəni, günəşin təqribən zenitə yüksəlməsinə yarım saat qalmış 4 rükət namaz qılardı demək istəyir. Burada 4 rükət namaz deyildikdə duha namazı nəzərdə tutulur. Yəni, sahabə demək istəyir ki, Peyğəmbər s.ə.v işraq vaxtı duhanı 2 rükət qılar yaxud günəşin zenitə yüksəlməsinə yarım saat qalmış 4 rükət qılardı. Onu da qeyd edək ki, duha namazını günəşin zenitə yüksəlməsinə yarım saat qalmış, yəni bu namazın axır vaxtında onu qılmaq daha əfzəldir. Bu namazın fəzilətinə dair varid olmuş hədisdə Peyğəmbər s.ə.v demişdir. Bu, qızmış torpağın dəvə balalarının ayaqlarını yandırdığı vaxt Allaha boyun əyən kimsələrin qıldıqları namazdır. Hədisi Müslim rivayət edib. Ərəbcə ona salatul əvvabin deyilir. Allaha mümti olan, Allaha boyun əyən kimsələrin namazı. Bəziləri salatul əvvabini başqa cür izah edir. Deyirlər ki, məğribdən sonra, məğrib namazı ilə işa namazı arasında 6 rükət qılınan namazdır. Doğrudur, o barədə də hədis rivayət edilib, lakin hədis zəifdir. Salatul əvvabin deyildikdə, Müslimin səhihində bir neçə yerdə keçən həmin bu hədis nəzərdə tutulur. Günəş zenitə yüksəlməmişdən əvvəl qılınan 4 rükət namaz. Sonra Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və sələmin əsrdən əvvəl də 4 rükət qıldığını xəbər verir. Bu 4 rükət rativə, yəni davamlı qılınan nafilə namazlarına aid olmasa da, onu hərdən qılmaq Allahın rəhmətinə qovuşmaq deməkdir. Bu 4 rükət ratibə, yəni davamlı qılınan nafilə namazlarına aid olmasa da, onu hərdən qılmaq Allahın rəhmətinə qovuşmaq deməkdir. Bu xüsusda varid olmuş hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Əsrdən əvvəl 4 rükət namaz qılan kimsəyə Allah rəhm edər. Hədisi Əbu Davud Sünən əsərində rəvayət etmiş və Şeyx Albani rahimahullah Səhih Tərhib və Tərhib əsərində təsdiq etmişdir. Sonra Əli radiyallahu anhu hədisin sonunda deyir ki, bu 4 rükətlərin hər bir 2 rükətini Allaha müti olan mələklərə və peyğəmbərlərə, habelə onların yolunu tutub gedən möminlərə və müsəlmanlara salam verməklə digərindən ayırardı. Yəni, hər 2 rükətin sonunda salam verib namazını tamamlayardı. Bu xüsusda varid olmuş hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Gecə və gündüz qılınan nafilə namazları 2 rükət, 2 rükət qılınır. Bu rəvayəti də Əbu Davud öz Sünən əsərində nəql etmişdir. Allahdan istəyim budur ki, Allah subhanahu teala bizə bu gözəl kitabı axıra qədər şərh etməyi nəsib etsin. Və bu kitabda olanları başa düşüb, onlara layiqli müsəlman kimi, Peyğəmbər s.ə.v və onun sahabələrinin yolunu tutub gedən möminlər kimi əməl etməyi bizi müvəffəq eləsin. Onların yolunu tutub gedib axıra kimi bu dünyada mömin kimi köçməyi, onlarla bərabər həşr olunmağı və onlarla bir yerdə cənnətdə olmağı bizə nəsib eləsin. Və kimlər bizə mani olacaqsa, kimlər bizə pislik etmək istəyəcəksə, kimlər bizə
Peyğəmbər s.ə.v-in gətirdiyi dini yaşamağa mani olacaqsa, Allah onların hamısını həm bu dünyada cəzasını versin, həm də qiyamət günü onları cəhənnəmli etsin. Amin. Subhanək Allahümma və bihəmdik. Əşhədu ən lə iləhə illəndə əstəxfiruka və atubu iləyik. İxlasla.com saytı tərəfindən təqdim olundu.